Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda gecə binalar üzərində dronlar niyə uçur? Mayın 30-da saat 03:30-dan 04:30-a kimi Bakının mərkəzində bir sıra binalarının üzərində dron uçuşu qeydə alınıb. Gündem Az xəbər verir ki, bu barədə Azfront məlumat və video yayıb. Bildirilib ki, bir-birinin ardınca qırmızı və yaşıl işıq saçan dronlar bir neçə dəfə binaların damına inib, sonra yenidən havaya qalxıb. Qeyd edək ki, Azərbaycanda dronlardan fiziki şəxslərin istifadəsinə yalnız xüsusi razılıq ilə icazə verilir. Amma Bakıda gecə uçuşu həyata keçirən dronların icazəli olub-olmadığı, hansı məqsədlə uçuş həyata keçirdiyi bilinmir.